Döyüş meydanında da, siyasi meydanda da qələbə qazandıq. Müharibədən sonra nə qədər çalışsa da Ermənistan öz istəyinə nail ola bilmədi. Bu fikirləri Prezident İlham Əliyev Yeni Azərbaycan Partiyasının 7-ci qurultayında çıxış zamanı bildirib. İndi bəzi ölkələrin bələdiyyələri hansısa indi qərar qəbul edirlər. Bunlar heç şey belə əhəmiyyətli deyil. Onların adi heç bir siyahı da yoxdur. O bizi maraqlandırmır. Hətta bəzi parlamentlərin qərarları qəbul edilir. Ancaq nəyi biz görürük və bizim də təbii ki haqlı iradlarımız var. O ölkələrin rəsmi şəxsləri, ya xarici işlər nazirləri, ya digər nazirlər deyirlər ki, bunu etməyin. Bu qəbul edilməzdir. Yəni heç bir ölkə ilə bir ölkə mənə məlumat verildi, Lüksemburq, onun xarici işlər naziri hansısa bir qəbul edilməz ifadə işlətdi. Yəni mən başa düşmürəm, Lüksemburqun bizə nə daxili var? Lüksemburq ümumiyyətcə bu bölgədən uzaq olan bir ölkədir və dünya miqyasında o qədər də böyük, yumuşaq desək, siyasi çəkiyə malik olan ölkə deyil ki, onun xarici işlər naziri bizə irad tutsun. Ondan başqa belə bir qəbul edilməz ifadələr olmamışdır. Ona görə müharibədən sonrakı dövrdə bizim xarici siyasətimizin uğurlu olmasını bir də göstərir. Və əlbəttə ki, hərbi sahədə müharibə bizim şanlı səhvəmizdir, amma eyni zamanda təcrübədir. Və Ali Başkomandan bütün işlərə rəhbərlik edən şəxs kimi mən bilirəm ki, bizim zəif yerlərimiz də hardadır və onları biz hətta müharibə dövründə o zəif yerləri düzəltdik və müharibə dövründə önəmli qərarlar qəbul edilmişdir. Bundan sonra əlbəttə ki, bu təcrübə bizim üçün əsas olacaq, olmalıdır. Göstərişlər verildi ki, daha müasir ordu yaradaq, çünki indi hərbi ekspertlər, beynəlxalq hərbi ekspertlər deyirlər ki, Azərbaycan 21-ci əsri müharibəsini aparıbdır. Biz yəqin ki, elə planlaşdırmalıyıq ki, bəlkə də 50 ildən sonra biz 22-ci əsri müharibəsinə də hazır olmalıyıq. Çünki güc hər şeyi həll edir. Əfsuslar olsun ki, bu belədir. Beynəlxalq hüquq işləmədiyi yerdə ancaq güc amili həll edici ola bilər.